Saatlı rayonunun Genişkənd kəndindən Abdullayev Arif Müslümoğlu bir veteran kimi, bir əlil kimi Azərbaycan Respublikasının baş prokurorundan xahiş edirəm ki, mənim döyülməyimdə Sıracəddin müəllimin köməkçisi Seyran və özü otaqda döyərkən türk vətəndaşı Sıracəddin müəllimə dedi ki, siz prezidentin səlahiyyətinin nümayəndəsisiniz, niyə görə vətəndaşı döyürsünüz? Ondan sonra o özü sakitləşdi və hal-hazırda da o vurduğu gündən mən 7 gün sistem altında qalıb özümə gəlmişəm. Başımda həmin ağrılar var. Filusda Azərbaycan Respublikasının prezidentinə və baş prokurorluğuna müraciət eləmişəm. Və Daxili İşlər Nazirliyinə də müraciət eləmişəm döyülməyim barədə. Hal-hazırda da cavabsız qalıb, araşdırmalar gedməyib. Ona görə də ki, hörmətli baş prokuror, sizdən xahiş edirəm ki, buna göstəriş verəsiniz, öz aparatuzdan, baş prokurorluqdan nümayəndə gəlsin, onu araşdırsın, mənim bütün məsələlərimdə xahiş edirəm, kömək eləyəsiniz. Mənim ona görə döyülmüşəm ki, bir veteran kimi öz hüquqlarımı qorumaq istəmişəm, hal-hazırda da saatdıran icra hakimiyyətində öz hüquqlarımı bərpa eləyə bilməmişəm. Dəbərən kimi də polisə müraciət edirlər, gəlin bunu aparın, atın içəri, bu dəlidir, meningitdir, nə bilim nədir. Halbuki ağır xəstəyəm, mən köməyə ehtiyacım var. Siz baş prokuror Zakir Qaralovdan xahiş edirəm, bu işdə mənə yaxından köməkli göstərsin. İcra hakimiyyətinin mavirlərinin hərəsinin 100 hektar, 200 hektar torpağı var. Mən cəmi 2 hektar torpağım var, o da əkə bilmirəm. Qalmışam pis vəziyyətdə, yoldaşım şəhid bacısıdır, özümün iki oğlum var, biri dövlətimə qulluq eləyib, biri də hazırlaşır gedməyə, amma müəyyən səbəblərdən mənim vəziyyətim çox ağırdır. Nə ev şəraitim var, nə heç bir şeyim, nazirlikdən də göstəriş verirlər, prezident aparatından da göstəriş verirlər ki, bu adamın evini təmin edin. Burada Saatlı rayonunda İlham Quliyevdir, Reyhandır, Nürəddin müəllimdir. İmkan vermirlər ki, mən evim tikilə, mən aləm içinə yığılsın. Cənab prokuror, dəfələrlə də xəstəxananın baş həkiminə müraciət eləmişəm. Kamran müəllim də tapşırıq verib. Adəm doktor, Adəm Əliyev mənim sənədlərimi düzgün vurdurmayıb. Məni 5 aydır yollarda əsir eləyib, Bakıya göndərir. Mən xahiş edirəm, mənim yollara tökdüyüm 2000 manatı Adəm doktor ödəsin və mənim məsələmi həll eləsin. O, cinayət xarakterli adamdır. Üstəlik də bizə hədə qorxu gəlir ki, polislə sizi tutduracam, belə eləyəcəm, elə eləyəcəm, iynə vurub dəli eləyəcəm, nə şatdırıb tutduracam, nə bilim, maşınla vurduracam. Mən güclü pulum var, qanuda bağlayacam. Mən də sizdən bir veteran əlil kimi xahiş eləyirəm ki, mən bu köməkliyi siz özünüz eləyəsiniz. Ya qəbul eləyəsiniz. Mən sizə hələ deyəcək sözlərim çoxdur. Mən öz prezidentimdən də razıyam, hörmətli prezidentim İlham Əliyev cənablarından, onun atası mənə elədiyi köməkliyə görə mən hələ həyatda sağam. Halbuki özüm də, yoldaşım da Yeni Azərbaycan Partiyasının üzvü idim, bizim sənədlərimizi alladıb əlimizdən alıblar icra hakimiyyətindəki. Siz gedin qoşulun müxalifətə, öz bildiyinizi eləyin.